İfadənin etibarlı olması natiqin düşüncəsinə nə qədər qanat verirsə, musiqinin də ahəngli olması o qədər insan ruhunu qanatlandırır. Əziz tamaşaçılarımız, Xəzərin sahilindəyik. Bəli, Xəzərin sahilində. Yenə də sual dalğaları ilə qonağımızla sizinlə bərabərik. Hesab edirəm ki, qonağımız öz ahəngli həm də danışığı ilə bizim qarşıdakı bir neçə dəqiqə ərzində ruhumuzu oxşayacaq. Əlavə təqdimata ehtiyac yoxdur əslində. Mübariz Tağıyevdir Xəzərimizin sahilinin bugün qonağı. Öz sərin mehi ilə Xəzərimiz bugün bizim ruhumuzu oxşayır. Mübariz müəllimin də söhbətləri eyni zamanda bizim zövqümüzü oxşayacaq. Mübariz müəllim, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Minnətdarım. Dəvətimizi qəbul etdiniz. Biz sizə təşəkkür edirik. Düzü müsahibə verməyi sevməsəm də acıqmaya gəl ki, benimki söhbətimiz alınacaq. Əslində az danışan adamdır. Danışdıra bilsəm, veriliş uğurlu alınacaq. Görüm, neynirəm. Mübariz müəllim, xoş gördük sizi. Xoş gününüz olsun. Bakımız gündən günə gözəlləşir. Xəzərimizin sahilində çox gözəl bir məkandayıq. Mən sənin dəvətinizə görə minnətdarlığımı bildirəm. Hər dəfə bir sənət adamlarını, yəni müəyyən verilişlərdə tamaşaçılarımız görür. Bir təmas yaradılsın, yeni bir təmas yaranır. Minnətdarım, çox sağ olun. Hələ verilişi indi başlayırıq. Görək sizin suallarınız nə olacaq, çox maraqlıdır. Əslində, hər bir insanın bir öz missiyasında bir vicdan borcu var. İşini yaxşı görmək. Biz də hesab edirəm ki, incəsənət aləmində öz işini yaxşı görən insanları təbliğ etmək də bizim işimizin yaxşı iş görməyimiz deməkdir. Bu anlamda siz bizə şərəf verirsiniz. Təşəkkür edirik incəsənət aləmində öz xidmətlərinizlə. Həm Mübariz müəllim, Mübariz Tağıyev deyirlər, insan öz adını doğruldur. Öz adını müəyyən məqamda təsdiq etmiş olur. Mübariz. Mübariz, mübarizdir. Əslində, bir də mən böyük qardaşımın həyatının davamını yaşayıram. Kiçik yaşlarında dünyasını dəyişib bir vaxtlar yəni olubdur belə istiqamətdir mi deyək, nəyəsə babadan gəlmə yollardır. Bir evlat dünyasını dəyişəndə kiçik yaşlarında o birini. Nəyəsə ancaq ki, bu mübariz adı başıma bəla olub mənim, belə deyək. Mən nə qədər özümü bilirəm, nə isə axtarmaqda, nə isə vuruşmaqda, nə isə görməkdə belə. Yəni, mənim xoşbəxtliyim bəlkə bundadır. Mən elə gəl ki, sağ olsunlar valideynlərim, qəbirlər nurla dolsun, daha düzü. Əslində, bəlkə də heç bu təsadüf deyildi, zərurət idi. Ola bilər, ola bilər. Elə belə olmalıydı, yəqin. Bu qaldı, bu adın daşınmağı sənət aləminə aidiyyatı var ya, yoxdur. Ola bilər, haradasa zərrəcik var. Bəxtimdən elə gəldi, orta yaşlarım, yəni müharibə illəri ilə təsadüf olunur. Verirsiniz, maraqlısı odur ki, bütün gənclik dövrüm, rox, ansambl, nə bilim, nə ayrı istiqamət. Müharibə illəri 88-ci ildən. Nəyəsə, bu yaradcılıq istiqamətimin böyük bir axım tərəfi vətənpərvər mahnılar. Yəqin elə də olmalıydı, Azərbaycanlıyam, mən layiqəydi, yəni bu işlərə böyürdən bax, sənət adamı olursa nə olur da nə olar ki? Çox-çox mahnılar yazıldı, bugünkü gündə yazılırdı. Mən demirəm ki, təkcə xardasa, yəni bu istiqamətdir, yox. Həndə lirik mahnılar da alınır, yəni ayrı istiqamətli mahnılar da alınır. Ancaq ki, hələ ki, o axından çıxa bilmirəm mən söyləyəcəm. Mübariz Tağıyevin vətənpərvər mahnılarında öz ifa xüsusiyyətinin özəlliyi ondadır ki, Mübariz Tağıyev ifa etdiyi vətənpərvər mahnılarda pafos yoxdur, qışqırma yoxdur, uca tərz yoxdur. Müəyyən məqamda müəyyən sözləri demək üçün doğrudan da qışqırmağa ehtiyac yoxdur. Biz göz açdıq bu müqəddəs diyarda, səndən başqa andımız yox dünyada. Şəhidlərin al qanından rəng alır, bu torpağın lalələri baharda. Hər işqin adı vətən, hər qəlbin odu vətən, dünyanındadır vətən.
Her eşkin adı beten, her gelbin adı beten, dünyanın dadı beten. Kurban canımız, halal canımız, sen Azerbaycanımız. Kurban canımız, halal canımız, sen Azerbaycanımız. Vaka aleminin bir kanunu var, kışkırmak okumak değil. Yani hazin bende okumak çok çetindi. Aynı vakte de yani çok sesler vardı. Kimse bizi böyle diye ehate edeyen o kadar ses varken de bu kışkır, bağır vesaire bu vaka aleminde çok pis karşılanır sözün düzü. Bu son baklar dəbə düşübdü. Bir üçeye gelip mahnı okuma, akırda bir mesela ses göstermek yeri var, yeri yoktu. O kadar da emosional adam değil. Demek olar ki, heç vaxt bu insanın səsinin qalxdığının şahidi olmamışıq. Necə düşünürsünüz Mübariz müəllim? Emosiya, hisləri idarə edici qüvvədir. Ümumiyyətlə, emosiya hisləri nə dərəcədə idarə edir? Mübariz müəllim emosionaldır mı? Emosionallığı tarazılaşdırır da adıcı. Bilirsiniz, elə məqamlar var ki, insan özündən asılıdır. Yani ola bilər ki, həddini də keçəsən və s. ancaq insanın daxilində olan tutar ki, mədəniyyətdir və s. Mən əslat özümdən nəyimdən danışmıram. Ancaq ki, onu haradasa ayrı bir istiqamətə göndərmək, mülayimləşdirmək, bax bu yəqin ki, insanlıqdandır, mədəniyyətdən gəlmiş. Yoxsa elə deyən kimi aləmi qarışdırmaq bir-birinə, qırıb tökmək yerdir. Bundan asan nə var ki? Onda yəqin kimi bariz müəllim, səbir və təmkinlə daha çox dostu. Təmkinlik mənə elə gəlir ki, insanın gözəlliyidir. Təmkinlik bir qədər də daxildən gələn bir şeydir ki, yəni Allahıma qurban olum, yəni bu haradasa bəxş eləyib mən, ancaq ki, onun təsadları da var. Elə çəkdiyim əməliyyatın bir ismi de oradan gəlir, mənələ gəlir ki, müəyyən partlayışları daxilimdə söndürmək, yəni ona qoymamaq ki, bir qədər həddəni keçdi. Müəyyən çərçivədə boğmaq. Mübariz Tağıyev musiqiçidir. Amma Mübariz Tağıyev idmançı da ola bilərdi. Çünki o yaxşı, həm də üzgüçüydü. Siz de deyorsun, ben bu arada informasiya çok geniş değil. Böyle üçüydüm, gençliği illerimde idman ustası derecesine geldim, çıktım. Bir vakit görüşerdik, nurlu bir seherdi. Gönlüme durma, o da o seherdi. Bir vakit görüşerdik, nurlu bir seherdi. Gönlüme uyguma, o da o seherdi. Bir sevdaydım ki, bir sevdaydın ki hicrana çeperdin. Oğrum oğrum bakan şimşeklerin çapan, aziz görüşen görüşen elvida, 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 elvida azizim, elvida. O güzel günlere, bu aziz görüşen elvida. Elvida, elvida, elvida azizim, elvida. O temiz, sana olan bir salak elvida. Ancak ki bu sihirli alemde, herden bir deyirler ki, yerinden duran okuyur da. Ancak ham okumaktadırlar, ne bileyim, pul kazanmaktadırlar, böyle gel, böyle gidir. İnanın ki, o illerde ben hiç fikirleşmirdim ki, pul kazanacağım, bununla ne yiyeceğim vesaire. Ben musikiçi ailesinde doğulup büyümüşüm. Önce atam sırf böyle bizim halk musikimizin adresindeydi, keman ustasıydı. Ancak ki, ben çektik parta ayrı bir istikamette. Uşaklık illerinden tesevvürünüzü getirin ki, o vaxtlar vallar yok idi. O rengin plonkaların üzerinde, ne bileyim, sümükler üzerinde mahlar yazırdılar. Biri, ne bileyim, bu vaxt için bir manat idi, üç manat idi. Gəldim kardeşimden xahiş edim ki, Little Bill, ne bileyim, Ray Charles kimsə, gedim onu vala alım, getirim kulağı alsın vs. Bir dəfə kardeşim dedi ki, sen bütün ömrün
yani muğam içindeki edersen bu hordan gelir başa düşmürüm. Peki o üzgüçü dostların hatasında neyse valla orada yoktu, okuyan yoktu. Neyse uşaklıktan birisi, uşaklık devri geldi. 8-9 yaşından artık ben yani bu estrada musikisinin hatasındaydım. Onun derinliğine girdim. 15-16 artık başlandı gitara vesaire. Yani dəbdi olan istiqamətlər. Dəri gödəkçə, saçaqlı gödəkçələr, səhnə və qrupa daxil olduğu üçün adı çəkilməyən bir gənc, hələ adı bəlli olmayan bir gənc və dövrün diktəsi. Hə, dövrün diktəsi. Nesilci tohumlar için nesilci bütün alem okunur bir kitaptır benim için kitaptır benim için boza boz katıra ah düzlere düz dağa dağ diyen adam nadandır. Hem yazıktır, hem ahmak. Maraqlıdır. Mən indiki mənim gənc həmkarlarıma deyirəm ki, siz xoşbəxt insanlarsınız. O mənadakı siz qapını açanda Azərbaycan dili eşidirsiniz. Bax, evinizin astanasından çıxanda əhatənizdə Azərbaycan dildir. Mən qərbi Azərbaycanlar doğulub böyümüşəm. O da bizim qədim torpaqlarımızdır. İrəvan şəhərində doğulmuşam. Ancaq ki, iş ondadır ki, öz doğma yerində ola-ola qəriblikdədir bu. Faktiki olaraq çıxırsan erməni dili səslənir. Və təsəvvür edin ki, bunların arasında nə isə bir pilliyə qalxmaq, addım atmaq, istəyini yerinə yetirmək nə qədər həddindən artıq çətin olur. Həm də o dövrün özündə heç rock janrı demək olar ki, heç yani, bir qəbul olunmurdu. Yəni, Moskvadan başlanmışdı bu. Tutaq ki, orada artıq neçə qruplar yaranırdı. Eyni vaxtda da Azərbaycanda, Bakıda da qruplar olub, 6-ya yaxın qruplar olubdu. Dəbdəydi o illərdə. Rolling Stones, Beatles'in gəlişindən sonra ayırdılar. Mən orada da bir yaxşı peşəkar qrupuydu. Yəni, bunun salisti olmuşam. Mən çəkdi və dalgalar apardı o tərəfə. Günlərin bir günə bir daha böyük sənətkar dedi ki, ay oğul, bu səninkidir. Uğurlarım var, başa düşürəm. Hələ zıngıroqları asıbsam, çünki gəlirəm, gedirsəm, yox, sən səs diapazonun genişdir. Sən lirik mahnı oxudun, deyir, mən dəhşətə gəldim. Bu sənlik deyil, bu istiqamət. Sənin imkanların daha genişdir. Bir bak, bu nəsə danışır da elə bunu. Bir müddət keçəndən sonra onun yəni, düz istiqamət verməyi hardasa, bax, bugünkü günün bəhrəsidir. İndi nə zirviyə qalxmışam, nə eləmişəm, nə eləməmişəm, bu tam başqa bir məsələdir. Mən bu sənət aləmində balaca bir zərrəciyəm, Azərbaycan mədəniyyət aləmində. İndi özümə görə hardasa özümün balaca bir yerim varsa, böyük xoşbəxtlikdir. Vay o adamın halına ki, o yeri də yoxdur onun. Az yox, ən qədər konsertlərim var, mahnılarım var. Sayı hesab olmayan vaxtlar konsertləri yazılıb, televiziya konsertləri və s. Mənim böyük xoşbəxtliyim odur ki, müharibə illərində fikirləşirdim ki, inanın mənə, səmimi deyirəm, mənim yaşıdlarım cəbhələrdə və s. Mən burada mahnı oxuyuram, neyinirəm, nəsə. Biraz böyle bir təhər səsləndi bu. Fikirləşirsən ki, hər adam öz yerində. Bəli. Neyse, yaxşı bir şey doğru gedirsə, eləyirsənsə, yəni belə xalq üçün də, vətən üçün də. Tamamilə doğru buyurursunuz, Mübariz müəllim. Əslində siz dediyiniz və siz etdiyiniz iş elə müharibə dövründə o qədər də az iş deyil. Mənəvi təbliğat, mənəvi elə 41-45-ci illərdə də bədii vasitələr var idi, xüsusi musiqi proqramları var idi gənclərə, oradakı əskərlərə entuziazm verən, onlara əzimkarlıq aşılayan və s. Və sizin o dövrlərdə də təqdim etdiyiniz mahnılar
elə onun özü insan ruhunu coşdururdu. İnsan ruhunu xüsusən də səngərlərdə olan əskərlərimizdə məhz o hissi aşılayırdı. Mübarizlik hissini Mübariz Tağıyev aşılayırdı. Sənət yolumun bir hissəsi də televiziya ilə, radio ilə bağlıdır. Yəni inzibati işlə. Günlərin bir günü belə bir konsert toplusu yığılırdı ki, İkinci Dünya Müharibəsi illərində Azərbaycanda olan sənətkarlar yəni nələr ediblər, nə ediblər. Nələr olmuyor o illərdə. Şövkət Ələkbər var, Gülağa Məhməd oldu. Yəni, əksəriyyəti, bax, bu eşitdiyimiz qarifiylərimizin, ulduzların əksəriyyəti cəbhələrdə, konsertlərdə olmaqla yeni-yeni mahnılar və s. işlənilir. Bəstəkarlarımız. Yəni, o illər də olub, bugünkü gündə bu davam edir. Ancaq ki, ötüb keçə bilmirsən bir tərəfli, çünki eyni vaxtda da Azərbaycanımız güclənir bugünkü gündə. Dünyanı Azərbaycana gətirdik, Azərbaycanı dünyaya tanıttıq. Bu, fantastik bir səviyyədir və inanmalı gəlmiş. Yaxın keçmişdə soğuşanda, çox uzaq olmayan keçmişdən bilirik. İndi deyirsiniz ki, eyni vaxtda da sənət aləmi. Bəli. Və biz neyməyə bilərik? Sözün açığını mən sizə deyirəm, sənət aləmi bu ritmlə uyğunlaşa bilmir. Biz daha çox eləməliyik. Deyərsiniz ki, Avrovizyonu Azərbaycana gətirdik, birinci oldu, ikinci oldu, beşinci oldu və s. Bəli, hamısı olub bunlar. Klasik musiqi istiqamətində də ən qədər uğurlarımız var. Və demək ki, Heydər Əliyev Fondu ilə Mədəniyyət Nazirliyi, yəni bu istiqamətdə çox böyük işlər görüblər. Ancaq ki, eyni vaxtda da fikirləşdən ki, bu hamısı azdır, daha çox olunmalıdır. Dediyimin əsl məntiqim odur ki, gedən gedir, o yer, boş qalan yerlər olmur. Müəyyən bir magnetik tərəf var ki, hamı fikirləşir ki, nəcə eləyim, ta yaxşı dolanım bir fəhər, nə bilməyim, sənət bir yanda qalır. Yəqin həyatın ritmidir. Heç kimi qınamaq lazım deyil. Mübariz mənim, o mövzuda qınamaq lazımdır müəyyən mənada. Mübariz Tağıyev yəqin ki, bugün Mübariz Tağıyevdirsə və bugün imzası varsa, buna görə o böyük ehtimal ki, heç vaxt maddi tərəfini düşünməyib, ilk olaraq onun mənəvi marağı birinci öndə olubdur. Yəni, bu nə dərəcədə doğrudur ki, Mübariz müəllim düşünsəydi siz dediyiniz müəyyən tərəfləri, bugün burada olmazdı, bəlkə daha yaxşı və daha iqtisadi cəhətdən təmin olunmuş bir insan olardı. Amma Mübariz Tağıyev olmazdı. O cümlədən də digər imzalar. Yəni, məhz incəsənət sahəsi o sahədir ki, o sahə mənəvi meyarlara kökləndiyi üçün, bu mənada siz dediyiniz maddi tərəflər hesab edirəm biraz arxada qalsa daha yaxşı olar. Qalmamalıdır, amma qalsa daha yaxşı olar. Qalmamalıdır. Yəni, bütün dünyada belədir. Tutaq ki, böyük səhnəni fəth edən insanlar milyonlardan danışırlar və s. Hər şeyi onunla haradasa həll eləmək bir qədər düz fikirdir. Mübariz müəllim, mən Mübariz Tağıyevi bugün, bu saatda, bu Xəzərin sahilində, gözəl bir gündə 60-cı illərə qaytarmaq istəyirəm. Qərbi Azərbaycan səhnəsi və bayaq qeyd etdiyimiz kimi gənc qrup yaratmaq eşqi ilə sanki edəcəyi hər bir addımda dünyanı fəth edə bilər deyə gücü ilə olan Mübariz Tağıyevi və Sovetlər Birliyində ətrafa özü kimi gəncləri toplamaq və onun öndə olmaq o qədər də asan deyildi və Mübariz Tağıyev o bariyerləri aşdı. Fikirləşir, həqiqəmanı da o illərə qayıdanda çox maraqlı məqamlar var ki, fikirləşirdin ki, indi deyirlər, haradasa sponsor tapılmalıdır, nə bilim kim eləməlidir, nə eləməlidir. Yəni, öz başına bu məsələlər həll olunmur. Ancaq ki, müəyyən insanlar tapılırdı ki, tutaq ki, bu istiqamətlərə yol verən ki, pulsuz, parasız və s. bunu eləyirdilər. Çünki bu istiqamət gənclərin sevdiyi ən populyar bir istiqamətdir. Estrada musiqisi bilirsiniz, öz ətrafına milyonları yığır. Gənclərin daxilində olan o enerji harasa səhv olunmalıdır. Nədənsə bilmirəm, həmişə rockdan söhbət açanda, rapdən söhbət açanda, nədən açanda, bu hayküylü bir musiqidir. Və çox eybəcər bir musiqidir. İnandırıram sizə, belə deyil, bunun qolları var,
Bunun lirikası var. Bunun bazen ritmi var. Yani her bir millet, her bir istikameti özüne uyumlaştırabilmişse, bak orada iyi becerik kelime gelir. Azerbaycan rock'unun yaranmasını istiyordum. Ne istiyordum ben? Yani büyüdüm ki onu çırpınırdım ki halis Azerbaycan rock'u yaransın. Bir iki mahnı işledik böyle ki, yani bu numune kimi. Bəxti düğünde seslenen o mahnı idi. İki mahnı da yarandı. Ömrüm benim, ne bileyim ne, yani bu istikamette. Yani bu bir kıvılcımlardı, atırdık ortalığa ki 60-cı illerden sonra bir, böyle deyelim, sakitlik bir dövrü keçib 80'e kimi. Bunu biz eriyə bilərik mi, yığa bilərik mi bir kollektiv? Ancak çok pis vaxta düşdü. Müharibə illərinə, yani o ansamblı yaratmak için büyük vesayet lazım idi. Rock grubun için de avadanlıqdır. Avadanlıqdır, yeni aletler de ne bilim nedir. Yani onu hayata keçirə bilmədik. Bəxt Üzüyü filminden siz məni qabaqladınız. Orada istifadə olunan soundtrack tam-tamına yerində oturmuş bir soundtrackdır. Hərçənd ki o mahnı heç film üçün yazılmamışdı. Sadəcə bir tapıntıydı. Amma o, biz bilirik ki Bəxt Üzüyü filmində Ramiz Əzizbəyli, Allah ona can sağlığı versin, böyük rejissor, onun yaratdığı şaheserdir deyə bilərik ki bu film, ümumiyyətlə kino tarixində. Ramiz müəllimin haradasa vardı, öz dəstixətti var. Dəstixətti var, bəli. Və orada o sətiraltı, orada çox məqamlar var. Yəni bir neçə başqa təfəkkürlü insanların bir həyatda toplaşa bilməsi o dövrlər Sovetlər Birliyinin özündə əxs etdirirdi. Yəni ki 15 respublikanın bir SSR adı ilə yaşaması nə dərəcədə problemlər yaşada bilərdisə, müxtəlif təfəkkürlü Seyda kimi, o birisi xanım kimi, Moşu kimi. Moşu kimi insanların bir həyatda yaşaması mütləq idi ki, bu haykırtını, bu üsyanı çıxartmalıydı. Və sonda dəniz kənarında gəzişən o kişi və sizin rock janrında ifa etdiyiniz mahnı sanki film başlayandan sona qədər rejissorun və tamaşaçının rejissorun təqdim edəcəyi, tamaşaçının qəbul edəcəyi. Eyni zamanın nəbzi. Bəli. Fikri o rock janrında ifa olunan mahnı təqdim etdi. Bəli. Sanki orada 2 dəqiqəlik, 3 dəqiqəlik təqdim olunan mahnı artıq bütün fikri özündə ssenarisində. Bəli. Hərçənd ki o film üçün yazılmamışdı. Çox. Sevinç gedir ey insan obadan torpaqdan ot yox olur ocaq. Çok maraqlıydı, yani Ramiz müəllim mahnını Öldər Mansurovla harda studiyada eşidəndə tam başka fikirle geldi doğru. Mahnının, yani Sedan'ın okuduğu mahnılardı vesaire ve mahnının filmin başlangıcına yazılan musiqi, yani instrumental musiqinin kulağı aslında birden təsadüfü mahnı gelibdi. Deyib ki, dayan. Biraz kulağı asandan sonra deyib ki, mənə bu lazımdı. Bu lazımdı. Eldar o vaxt dedi ki, mən bilmirdim filmin axırında işlətmək istəyirdi. Mən bildim, haradasa bir fragmentdə getməlidir. Ancaq görün, gətirdi filmin axırında mahnı səsləndirdi. Belə ekspromt məsələlər çox olur. Yəni, bu da mənim sənət belə səhifələrimdə desək, bir balaca indiydi, ancaq ki, hər dəfə bu film gedəndə fikir aparır o tərəflər ki, o illərdə çəkilib bu. Üstündən 15 ildən nə qədər vaxt keçibdi. Ancaq film köhnəlmir ki, köhnəlmir. Bugün də aktuallığını qoruyur, ona görə orada üsyan var, orada insan hislərinin təlatümü var. Orada hansısa yumorun altında deyiləcək sözlər var. Orada xırda bir detalın da altında insana böyük bir məna əxs etdirən sözlər var. Və Mübariz müəllim, musiqi seçimi, repertuar, bu istənilən musiqi üçün çox vacib amildir. İnsanın özünü təqdim etməsi üçün vacib amildir. Və Mübariz Tağıyev çox mahnılar ifa edib və bu mahnı
insanların hər birində bayaq qeyd etdiyim kimi haykırtı, qışqırtı, pafos və hissləri təqdim etmək üçün o elementlərdən istifadə etmək kimi bir xüsusiyyəti olmayıb. Vətənpərvər mahnılardan danışdıq. Elə qalx qalx ulu torpaq mahnısı bugün də insanı sakit də olsa insanı doğrudan da əsl qələbəyə səsləyən bir mahnıdır və mən bilirəm ki, onun çox maraqlı da tarixçəsi var. Maraqlıdır, yəni mən çox mahnılarım var. Bir vaxt deyirlər ki, sən mahnıların gəlirdi, yadda qalmır. Yadda qalmır hansı mənada, yəni elə mahnı oxumalsan hərqi mənada, ta ki, Tofiq Güleyevin mahnıları var, digər sənətkarlarımız gəlir. Bilirsiniz, melodiya tam başqa bir şeydir. Estrada aleminə gələn istiqamət ildən ilə dəyişir, gedir və s. Bunun ardıca gedirsən, melodiya itir. Bunun ardıca gedirsən, ritm itir. Yeni bir nə bilim, nə yaranır, istiqamət yaranır. Gəliriz döyül mahnılarım. Sadəcə olaraq, həmin zamanda yazılan o istiqamətdən törənən bir məqamlardır ki, hər bir musiqi duyumu olan adam onu oxuya bilməz sadəcə olaraq. İstəsə də götürüb oxuya bilməz. Deyilək ki, yox, bu biraz kəsindir bunu oxumaq. Ancaq eyni vaxtdan da görür, nə yarandı? Ulu torpaq mahnısı. Bu, çox gəliz mahnı deyil, elə bir şey deyil. Elə əsil, həqiqi mənada mahnı yəqin belə olmalıdır. İlk notlardan, iki notlardan və o yerinə düşən məqam var ki, o məqamda bu səslənibdir, normaldır. Əgər yeri üç yerdə söz desəm, nə bilim, neynəsəm, bu gülünç yaz, gülünç vəziyyət alır, ya da ki, fikir vermirsən, sadəcə olaraq ötüb keçir, gedir. Görün, neçə il keçibdir, vətənpərvər mövzulu bir müsabiqə elan olundu. Biz heç fikrimizdə də öldü ki, bu mahnı müsabiqəyə gətirək, neynəyək. Tofiq Quliyev rəhbəri eləyirdi o yerlərdə. Bu mahnı səsləndi. Birinci yer olmadı, ikinci yer verdiler Ulu Torpaq mahnısına. Üstündən keçdi 3 il, Tofiq müəllim bir yerdə dedi ki, Efir də dedi ki, bu mahnı deyəsən birinci olmalıydı. Yəni öz dili ilə dedi, bu mahnı birinci olmalıydı. Çünki neçə illər ardı kəsilmədən, hələ ki tapdaq altındadır. Bir iki gündə aktuallığını itirməyib bu mahnı. Çox maraqlı da yaranıb o mahnı. Deyilə deyirəm, bax bu mahnıda nə bafus var, nə qışqırtı var, nə haşqırtı var, bir şey yoxdur burada. Sadəcə ürəyin dərindisindən gələn kəlmədir ki, bəsdə artıq, boğaza yığılmışıq. Yəni, qutarmaq lazımdır məsələni. Bəli, bir gün də deyirəm, bir insan kimi deyirəm, ata kimi deyirəm, bir nə bilmə kimi deyirəm. Həqiqi mənada artıq bəsdir. Günəşimiz saralıbdır. Köylərimiz qaralıbdır. Qarabağın saralıbdır. Dərd bürüyüb solsağı. Tanır qurtar bu sınağı. Qalx, qalx, ulu torpaq. Qalx, qalx, ulu bayraq. Qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərindən. Qalx, qalx, ulu torpaq. Qalx, qalx, ulu bayraq. Qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərindən. Bütün mənim sənət yolumda bu başa düşülməyən bir məqamdır. Məndə mahnılar olur ki, yarım ilə işləyirəm, bir ilə işləyirəm. Xoşuma gəlmir, mətni xoşuma gəlmir. Yəni, virgül nöqtəsi yerində deyil, melodiya dəyişməlidir. Bəstəkar istəmir melodiyanı dəyişə. Şair deyir ki, heç bir kəlməmi dəyişməyəcəm. Yəni, o vaxt televiziyanın nəzində həm də inzibatı işləyədim. Xəbərlərə işləyən bir gənc girdi içəri, dedi ki, Nahid Hacızadən söhbət gedir, Sədr Mavim dedi ki, iki kənddə getdi ay Nahid müəllim. Yəni, dili də gəlmir bu mətni oxumağa. Elə bir tərhamımız, sıxınlıq yarandı.
Gitti pencerenin yanına dedi, kalk ulu torbağ. Neyse bir fikrimde bir melodi yarandı. Yergin o Kıvılcımı'daki ikinci dünya mahallesinde sahi, eseri mekanda büyümüşü. Stava Estrana Agrona bir mahnı var idi. Bahudur değiller bu ima. Yergin onun ikinci kopyası olsa da yani bizim mahnı oldu bu. Ve mayna etmem bu diye sen mahnı da ahı. Neyinizdir de tursan? Kalk, kalk, ulu torpak dedi dedi. Tesadüf Eldar Mansurov geldi, götürdü orada. Neyse, notlar yazdı. Oradan geldim Rafik Baba evin yanına. Bir günde aranjman oldu. Ve bağrımız patlıyor ki mahnı böyle tutar. Orada koru da üç nefer ifa edildi. Koru da üç mahnı okumuşuz orada. Üç nefer ifa edildi burada. Özüm, bas gitara çalan Eldar Mansurov, ne bileyim, üçümüz bize okumuş olduk. Ama sanki orada bir büyük bir ordu, büyük bir... Yani büyüğüne kime de kulağı asırıydı, tutak ki orada balayı incelikler var. Özümüz diyor, peşekar o istikametli değil ki ama beni ayrı cür olmalıydı. Ancak hiçbir şey el durmuram. Yeni versiyalara gitmirem. Çünkü o vakit yazılıp, ele yazılıp ki onu ben indi okusam, belki ayrı cür okuyacağım. Belki ayrı cür seslenecek, istemiyorum. Açık konserlerde okuyorum, ayrı okuyorum. Ancak ki o yazının ortası ne diyecek de o gelmedi ya da ki nifret oyadan bir megam var ki tevgi mənada. İki defa, üç defa yazıda ben dayandım, tuttu beni, yani okuyabilmirdim. Daxildən gelirdi, samimiydi çok. Yani o mahnının o bütün garmoniyası belə gözəldir. Garmoniyanın nəzərdə mətnidir, melodiyasıdır. Aranjman çox sadə olunubdur və s. Ancaq bütünlükdə bütün bir garmoniyaydı. Alındı. Səlis və dəqiq danışır. Ümumiyyətlə çox səbirli, təmkinli danışıq tərzi var. Mübariz müəllim, musiqinin alınması üçün bir sıra nüanslar var. Deyirlər, musiqi kişinin qəlbini alovlandırmalı, qadının gözünü yaşartmalıdır. Musiqinin qəlbi alovlandırması, gözü yaşartması üçün Əlbət. Hansı mirizmalar, hansı xüsusiyyətlər olmalıdır? Bunun üçün şey, sadəcə olaraq melodiyadan tutmuş mahnının mətnində olan virgülüdür, nöqtəsidir, istəyirlər, hamısı səmimi olmalıdır. Uydurma, transparant, nə bilim, lozunglar, oyan buyan, bunların heç biri çatmır. Nə sənət adamına, nə də onun dinləyicisinə. Qəbul eləmirlər sadəcə olaraq. Mübariz müəllim, insana istedad Tanrı tərəfindən verilir. Tanrı tərəfindən bəzi insanlar seçilmişlərdir. Tanrı ilə təkbətəkdə, ünsiyyətdə olanda Tanrı qarşısında şükranlıq borcumuzu qaytara bilirik? Çox əsas nöqtələrə toxunur. Yox, nə etməli? Cavab verməliyim də. Allahıma qurban olum, yəni... Nədir budur məndə? Bu istedatdır mı, nə bilim nədir? Bu verilibdir, bu hədiyədir də. Bunu doğrultmaq lazımdır. Digər bir tərəfdən deyəndə də, digər bir tərəfi də var ki, tutaq ki, xalq tərəfindən dərəcik də olsa istənilən insana mən təvazikar olmayın, yetərincə istənilən insansız. Mən özümü çəkən deyiləm, həmişə xalqın arasındayım və s. Olar mı? İstisini görürsen, fikirləşirsən ki, varsan sen, neyse eləyibsən sen. Mən yaşlardan da oldu bugünkü günü. Fikirləşirsən, yaş ötür, gedir. Neyse eləyibsən, neyse eləməyibsən, zərrədir, zərrə deyil. Ancaq ki, neyse var. Elədir. İzin var. O iz dərin izdir, biləsiniz. Mübariz müəllim, ən böyük savaş insanın özünlə olan savaşıdır. Ən böyük qalibiyyət insanın özünün özünə qalib gəlməsidir. Və hər bir kəs öz-özünə hesabat verəndə özünün nə dərəcədə haqlı və nə dərəcədə haqsız olduğunu bilir. Mübariz Tağıyev özü ilə dil tapa bilirmi? Yəni. Barışır? Məndə çox belə məqamlar olubdur. Özdə ömrümün elə bir çağındakı yani yaratmalıyam, bağıtmalıyam, eləməliyəm nəyəsə. Tutaq ki, Rəşid Beybutov, Rafiq Babayev, yani iki nəhəng insanın mənim həyatımdan dünyalarını dəyişməyisi, təsəvvür eləyirsin nə yalandı. Böyük bir çuxur. Və bu insanların yeri böyün də bilinir. Yoxdur, boşdur o yerlər. Ancaq ki, fikirləşirdin ki,
bu alem dağıldı, sen kaldın tek, sen kaldın vesaire, artık özün özgün idare edemezsin faktik olarak. Özde pis vakta. Eriyebilirsem mi? Meyyen kadar alındı. Topladım gücümü, meyyen kadar alındı. İşlemek başlandı vesaire. Fikir açtım ki ayrı cür olabilmez. Yani keçtiğim o mektebiydi. Öğrendiğim, eşittiğim neyse varsa bunu ben genç nesile de ötürmeliyim. Evet. Yani öz özüne, hayat öz özüne getirip çıkarttı. Müeyyen müsabikedi, müeyyen yeni mahlulardı, başa düşürsünüz. Yani ben boş boşuna kalmadım. Öğrendiğim, ne ki bilirdin, başladım o dövrü artık ben genç nesile vermeye, bir de ki özüm özümü idare elemeye artık. Çünkü evveller bu yokudu. İdare o faktik olarak elimiz çiğnimizde, elimiz dibimizde, ne bileyim, dibimizde mahlılarımızla düşünürdük. Yeni mahlı vesaire. Mehmanhanalar, beş ulduz mehmanhanalarda, gastrol seferlerinde gelirdik. Her ağa yağını gittik, kaldık orada, gittik burada. Dünyanı gezdik, her rendik, dolandık, geldik. Ya, bugünkü günü bütün bunları özüm bile var ya. O yalandan söhbətler var, benim prodüserim, benim ne bileyim neyim, benim can güdənim böğrümde dayanıp, mübarislahi bu şeylerden o kadar uzaqdır ki. Yani neyimi korumalıdırlar, yani hansı prodüser gelip meyanesi ağır verici öğrenecek bir gün. Yani. Korkutmaz boranlar şimşekler beni, mene biraz ümit, biraz sevgi ver. Kim deyip sevenler çok şey istermiş, ovuç içi gider hoşbeklik yeter. Korkutmaz boranlar şimşekler beni, mene biraz ümit, biraz sevgi ver. Kim deyip sevenler çok şey istermiş, ovuç içi gider hoşbeklik yeter. Açtım ellerimi dilencik mi, bu könlüm sevgiden sedaya ister. İki bir körpenin sevincik mi, o iki kadar hoşbeklik yeter. Bak şimdi bir sual vereceğim. El insanlar var ki, bu sualları mən sona vermek isterdim. El onlardan biri de Mübariz müəllimdir. Mübariz müəllim, niye mən, yoxsa yaxşı ki mən? Yaxşı ki mən. Mübariz müəllim, səhnəyə gəlmək, səhnədən getmək. Səhnədən çıxmaq və səhnəyə. Görürsün, hansı? Çox çətin sual verdiniz mənə. Səhnəyə gəlmək əlbəttə. Səhnəyə çıxmaq, səhnədən çıxmaq. Ey Allah kismət eləsin, yenə səhnə. Səhnə, əlbəttə səhnə. Səhnədən çıxmaq artıq əstağfurullah, üzü qibliyə getmək deməkdir sənət adamı üçün. Artıq həyat dayanır sənət adamı üçün. Getmək istəmirsən, ancaq ki sən mi deyirəm yenə. Vaxtı gələndə ki, istəyirəsən ki, artıq cəmaatın benim başına varım, sən bəsdir. Sadece sinemaya da gedir, getməlisən. Əlbət, getməlisən. Çünki artıq yol yox, artıq qutardıq orada. Mübariz müəllim, tamaşaçı alqışı. Bəli. Sonra? Tamaşaçı alqışı, onun tamaşaçı sevgisi, rəğbəti, bunlar hamısı eyni vaxtda eynidir. Bir gəlir. Bəli, sənət adamını məhv edən də, sənət adamını yüksəldən də həmin o alqışla, həmin dediyiniz alqışla, əgər varsa, sənət adamı yaxşıyır, yaradır, nəyəsə eləyir. Əgər o yoxdursa, artıq başlayırsan ayrı yollar axtarmağa. Mübariz müəllim, mən həmişə saçımı darayıb, səhmanlı geyinib, səliqəli görünməliyəm. Çünki məni insanlar belə görməlidir. Bəlkə elə olduğunuz kimi, istədiyiniz kimi daha doğrusu, istədiyiniz kimi olasınız, insanlar sizi olduğunuz kimi görsün. Görəsən bunu haradan bilir, ey Allah. Heç vaxt sevməmişəm, forması çıxmalı mən. Mən olduğum kiminəm, ancaq ki,
Bilirsiniz, sənət adamı hiçbir vaxt, yani bu dediğiniz müəyyən məqamlar var, onlarla barışa bilmir. Çok büyük çətinliklər yaradır. İstəyirsən, ərdən bilirsin, əşi, mən bilim, yaşım bu vaxtıdır, mən neyin imanacaq ki, neyse güzdə tutur saxlayır ki. Hansısa qüvvə, məsuliyyət, məsuliyyət. Qarşı olmaz, tərəfə hörmət, tamaşaçıya hörmət. Bəli, o təqdim elədiyin sənətə, təqdim elədiyin sənətə, təmsil elədiyin sənətə hörmət və məsuliyyətdən doğan bir xüsusiyyətdir. Bu sualı mənə bəs yerə vermədim. Mübariz mənim, tələsməmək və tənbəllik. Tənbəllik bu faciədir. Bunlar ters mütənasibdir, yoxsa düz mütənasibdir bir-birinə? Ters mütənasibdir. Bu tənbəllik ölümə bərabər bir şeydir. Müfakir olaraq yoxluqdur bu. Digər o biri tərəf isə insan özündən asılıdır. Yəni insana aparan bir qüvvə var ki, istək, istək sözü var. Mən istəyirəm. Bu da mənə var. Belə olmalıdır, bu belə yaranmalıdır. Bu artıq böyük insanlara xas olan bir şeydir. Bəli ki, tükənməz istedad. Bax ki, bilirsiniz, bir dəfə Rəşid müəllimə bir şeylərlər dedi ki, ay Rəşid müəllim, siz beləsiniz, dahisiniz, beləsiniz. Mən bulam, dedi ki, mən hələ indiyə kimi tələbəyəm. Bu bir kəlmənin içində o qədər böyük mənə vardı ki, təsəvvür edeyim. Bu yaşında insan ki, dünyanı fəth edib, deyir ki, bilirsən nə var? Bu sual mənlik deyil, mən öyrənirəm. Bugünkü gündə mən tələbəyəm hələ. Sənət adamı belə olmalıdır, həqiqi mənada belə olmalıdır. Ona görə də hər zaman axtarışda, çünki bu sənətin pik zirvəsi deyilən bir şey yoxdur. Yoxdur, sonu yoxdur. Axtarışda olmaq lazımdır. Sonu yoxdur. Sonunu görənlər yalnız elə, o sonundaca qalanlardır. Mübariz müəllimin davamçısı bugün bildiyim qədərilə var. Gəlir. Balaca mübariz gəlir. Davamçılar çoxdur. Ancaq ki, müəyyən yaş həddi var, ondan sonra bilinər. Nəvələr ikisi yaşayır, oxuyurlar belə istədiyiniz səviyyədə. Ancaq ki, bunlar müğənni olacaqlar, musiqiçi olacaqlar, hələ bilinməz. 12-13 yaşından artıq hiss olunacaq ki, nə istiqamətə getmək istəyirlər. Həqiqə mənədə layiqli uşaqlardır. İstərdim ki, Azərbaycanımıza layiqli evlatlar olsunlar. Mən sadəcə bir baba kimi belə deyəm. Heç vaxt istəmirəm ki, onlara özüm istiqamət verəm ki, belə olsun. Ancaq görsəm ki, ayrı istiqamətdədirlər. Yəni, yönətmək lazım, daxilində olan enerjini həmin o istiqamətləndirmək ki, nə lazımdır. Nəvəsindən danışanda gözləri necə parıldayır? Qızlarımın biri, kiçik qızım oxuyurdu, çox yaxşı oxuyurdu. Ancaq belə bir şey yarandı ki, özü dedi ki, mən rejissor olmaq istəyirəm. Cəsənət Universiteti qırmızı diplomla bitirdi. İndi də yəni iyi bir istiqamətdə hərəkət edir. Günlərin bir günü yəni filmini də görərik bunun tamaşasını. Ay, maşallah. Yəqin ki, onun genetik kodlarında istedadın o mütləq təzahürünü görmüş olacaq biz. Otursam deyəsən, söhbət uzanır. Vaxtıdır. Nə düşünür görəsən? Deyəsən, artıq yekunlaşdırmaq istəyir. Mübariz mənim, sizinlə ünsiyyət sözün əsl mənasında böyük söv görür. Niyə? Xüsusi incə yumora malik bir insanla sözün tutması doğrudan da xoşdur. Siz özünüz bu şəraiti yaradırsınız, sonra mənə deyirsiniz ki, yumor hissiyatım məndə. Aparcıdan çox şey asılıdır. Yenə bir minnətdarlığımı bildirirəm sizə. Lider kanalına minnətdarlığımı bildirirəm. Sağ olun ki, yad ediyorsunuz, bizi yaddan çıxarmışsınız. Bizi deyəndə, yəni bunun arxasında siz mənim yaşlılarım dayanır. Mən onları nəzərdə tuturam. Lider kanalı həmişə yəni yaşlı sənətkarlara, sənətdə uzun illər işləyən sənətkarlara həmişə hörmətlə yanaşdılar. Var olun. Siz var olun. Biz sizə minnətdarıq, sizlərə minnətdarıq. Sizin dediyiniz o təbəqəyə biz minnətdarıq. Gənclər mütləq o təbəqəni tanımalıdır. Bu diqqətdədir. Onlara seçim vermək olmaz. Bu mənada bu missiyamızın həyata keçməsinə bizə yardımcı olursunuzsa, biz sizə təşəkkür edirik, var olasınız deyirik. Xəzərimizin sahilində yaşayırıq, yaradırıq. Dənizin elə bir mehi insana kifayət edir, insanı yazıb yaratmağına rəvac verir. Onun ruhunu bir başqa yöndə tərbiyə edir.
Bu mənada siz, mən bilirəm ki, Azərbaycanı nə qədər sevən, Bakını nə qədər sevən, Bakının dəniz kənarında o Xəzərin mehini, bu qağayların səsini eşidərək sevgi ilə yaşayan, yəni bax bu insanlar doğrudan da Bakının diktəsini, Bakının ruhunu özündə yaşadan insanlardır ki, bizim də verilişimizi yalnız bu insanlar bəzəyir. Siz azdan çoxdan biraz ayrıca çıkmasın, dünyanın yarısından çoxunu gəlmişim. Ancaq ki, bugünkü günün Bakısı, inandırıram mən sizi, bir vaxt deyirlər, Venesiya belə gəldi, Venesiya belə getdi, oxşarlıq edirlər. Gün tərsinə də deyəsən bu Venesiya məsələsi. Bəli. Venesiya Bakı oxşar. Bax, belə siz dinləyicilərimiz, özünü oxşayan, hər zaman özü ilə, öz gözəlliyi ilə seçilən Bakımızda, Xəzərimizin sahilində çox dəyərli bir insan. Sadəcə Mübariz Tağıyev deyirəm. Azərbaycan incəsənətində, musiqi aləmində öz dəsti xətti olan bir insanla bugün biz görüşdük və sizi də görüşdürdük. Hər zaman üzünüzdən gülüş təbəssüm əskik olmasın, hər zaman ruhunuz oxusun, hər zaman gözəlliklər görəsiniz. Görüşmək ümidi ilə Allah amanında.